Kanalımıza müraciət edən ehtiyatda olan mayor Elçin Musayev bildirir ki, o 2-ci Qarabağ müharibəsində qəhrəmancasına döyüşüb və minaya düşərək sağ gözünü itirib. Sol gözünün isə görmə qabiliyyəti zəifləyib. Hazırda 2-ci qrup gözdən əlil olan qazi əlavə edir ki, o ev almaq üçün növbəyə yazılmaq istəsə də, nə Bərdə rayon icra hakimiyyəti, nə də rayon deputatı ona bu məsələdə yardım etmir. Qazi bildirir ki, iş qüvvəsini itirib və ailəsini dolandırmaq üçün mağaza açmaq istəyir. Bu məsələdə də ona yardım edilmir. O, 4 uşağının olduğunu vurğulayaraq kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edir və ona yardım edilməsini xahiş edir. Hər vaxtınız xeyirli olsun, əziz və dəyərli dostlar, sizlərin hər birinizə xahiş edirəm. Çünki çəkiliş etdiyimiz bir ailə var, qazi qardaşımızdır. Xahiş edirəm hər birinizdən ki, videonu bəyənib, rəy yazıb və paylaşasınız ki, qazi qardaşımızın problemi istimailəşsin və təbii ki, aidiyyatı qurumlar qardaşımıza diqqət göstərsinlər. İlk öncə özünüzü təqdim edin. Mən ehtiyatda olan Mayor Mustafa Veçin Feruzoğlu, 2-ci Qarabağ müharibəsinin 2-ci qrup gözdən əlliyəm. Gözdən əlsiz. Bərdə rayonunun? Qarabağ Soç qəsəbəsi, Şəhid Mürvət küçəsi, döngə 2, ev 2-də yaşayıram. Aha, telefon nömrə? 051-707-4444. Aha, nədir problemin? Mənim problemim belə olur ki, gözdən əlli olduğum üçün iş qabiliyyətini itirmişəm. İcra batısından. Harada döyüşmüşsünüz? Mən döyüşdüyümüz yer... birinci Kəlbəcər uğruna Daşkəsən zonasından girmişik. Oradan sonra biz Füzuli, Xocavənd, oradan Tavşuşaya qədər döyüşmüşük. Birinci səfər 15 oktyabrda minaya düşərək sağ gözümü itirmişəm. Sol gözüm sıxda 108-ə qədər azalmışdı. İkinci səfər yenə gözümü bağlayaraq düz Tavşuşaya qədər getmişəm. Döyüş yollarım bulardım. Aha. Probleminiz nədir? Şikayətiniz nədir? Şikayətim demək deyil. Şikayətim odur ki, mən Bərdə şəhər icra hakimiyyətinə dəfələrə getmişəm, qəbul etməyib. Ondan sonra millət vəkilinin qəbuluna yazılandan sonra mən həmin günü icra batısı qəbul edib. Həmin icra batısı mənə deyir ki, ona deyirəm mən iş qabiliyyəti itirmişəm. Mənə kömək ilə mənim adıma ipoteka evi olduğu üçün orada nümayəndə var. Elçin müəllimdir, tanımıram. İcra hakimiyyətində. İcra hakimiyyətində, bəli. Mənim sənədlərimi qəbul etmiş ki, sənin adına ipoteka evi var. Get kiməsən şikayət elə. Biz sənin adına ev olduğu üçün sənin sənədlərini qəbul etmirik. Cənab Prezidentin yanvar 28-ci tarixli fərmanında əsasən şəhid adaları və qazilər evlə təmin olunsun. Bunlar bu fərmana əməl qoymur. Bərdə şəhər icra hakimiyyəti. Və şəhər icra hakimiyyətindən xahiş elədim ki, mənə heç olmasa 20-30 kvadrat torpaq yer və şəhərdə özüm üçün dükan tikim, ailəmi dolandırım. Mənə deyir torpaq var, hamısı satılıb. Bəs sual vermədiniz, kim satıb? Heç nə demədim. Dedim, sağ ol, çox sağ ol. Çıxdım, getdim. Millət vəkili Fatma Yıldırım qəbuluna getdim. Fatma Yıldırıma dedim ki, Bərdəyə xahiş elədim ki, Fatma Yıldırım xanıma ki, Bərdəyə bir batçı kimi bizə köməkli göstərsin. Millət vəkili olaraq o kömək eləsin. Bərdə rayon icra hakimiyyəti heç kimə kömək eləmir. Yalanlar şəhid alayların, qazilərin gedib orada anım günündə heç nə, yalanlar ancaq şəkil çəkmənə məşğuldur. Bərdə rayon icra hakimiyyəti. Ona görə xahiş elədim ki, heç olmasa mənə iş qabiliyyəti itirmişəm. Evə adımı siyahıya alsın, millət vəkili kimi ona kömək eləyə bilmədi. Dedim, heç olmasa icra hakimiyyətindən mənə 20-30 kvadrat torpaq yerləsin, dükan tikim. Deyir, biz icra hakimiyyətində heç nə deyənmədik. Xahiş edirəm, bu barədə kömək eləyə göstərsinlər. Aha, bəs deputatın köməksiz sənə dedi? Deputatın köməksiz dedi ki, biz o barədə iş hələ araşdırmağa gedir. Nə araşdırırlar? İstintaqat gedir, araşdırırlar. Bilmem, Bərdə şəhər prokuroruna belə ərizə şəklində yazılı müraciət eləmişəm. Bərdə prokuroruna. Nə oldu? Qərar nə çıxdı? Elçin müəllim barəsində araşdırma aparılması üçün ki, mənim sənədlərim niyə qəbul eləmir və də xahiş edirəm ki, mən 2-ci qrup əhalisi mənim torpağına kömək eləsinlər. O da heç bir nəticə yoxdur. İndi sizin təlibiniz odur ki, sizi evlə növbəsinə salsınlar. Alsınlar, bəli. Bir də ki, sizə torpaq versinlər. Şəhər yerində dükan tikib ailəmi dolandırmaq üçün. Ailəsiz? Bəli. Neçə uşağınız var? 4 uşağım. Aydın. Ən balacası neçə yaş var? 2. 2 yaş var. Bəli. Mən deməli o Elçin müəllimlə bağlı bir məsələyə qayıdacağam. Zahid Orucun qəbulun olmuşsunuz? Xeyr. Ümumiyyətlə sən müraciət eləməmişsiniz? Xeyr. Deməli, birinci bir məsələyə qayıdım, sonra o Elçinlə, o Fatma Yıldırımın köməkçisinə bir, mən deyəcəm buradan sözümü. Mən Zahid Orucunla bağlı danışım. Bəlkə də çox adam bilmir, amma Azərbaycan deputatlarının içində bir 4-5 təmiz deputat var ki, onda biri Zahid Orucudur. Niyə? Zahid Oruc yeganə
deputatdır ki, onun bu bərdədə, bu boyda böyük bir bərdədə bir sot torpağı yoxdur. Zahid Oruc ona görə yaxşı bir deputatdır ki, millət vəkilidir ki, heç saxta onun adı qalmaqallarda, pul haqqı hesablarında, ona bunu atmaqda, onun bunu işini düzəltməkdə, onu vəziyyə qoymaqda pul almaq kimi xüsusiyyətlərdə adı hallanmıyor. Zahid Oruc'un ən yaxşı xasiyyətlərindən biri odur ki, yəni mən bəlkə fikrim yaxşı çıxmaz. Məsələn, zəng gəlir vətəndaşı Zahid müəllim. Mən sizin seçiciniz deyiləm, amma problemim var. Mənə kömək elə. Zahid Oruc dərhal həmin adamı bağlı kimə lazımsa çıxır, xahiş edir, yalandan deyir qohumumdur, dostumdur, əmoğludur, əminəvəsidir. Bunu işə qoy, bunun filan şeyini düzəlt, bunun filan köməkli elə, bunun filan sənədini həll elə, xahiş edirəm. Sanki bir ifadəmə görə üz üstə bir körpü uşaq kimi qabağıma düşüb nə desən ona getməyə can atır. Mən Zahid Orucu ona görə çox istəyirəm və niyə misal çəkdim, onu deyəcəm, bildirəcəm. Mən bunu dəfələrlə şahid olmuşam. Məsələn, başqa rayonlardan vətəndaş gəlib mənim yanımda Zahid Orucu müraciət edib, Zahid Oruc dərhal götürüb, onunla bağlı kimə lazımsa çıxıb, xahiş edib, yalvarıb, bəzən biraz ki, bax, lazım olan, yəni sözümü deyərəm, ha, yəni cəmaatın haqlı tələbini həll elə. Mən buna şahidəm. Bir dəfə Zahid Oruc qazilərlə görüş keçirirdi, bir 100-ə yaxın qazini yığmışdı, bilməm, siz orada deyirdiniz. Aysa, o Zahid Oruc stol qurulmuşdu, əyaqda özü oturmuşdu, başda da şəhid ailəsi, şəhid ailənin qazilərlə görüş keçirirdi. Tam rahat formada yemək, içmək, yəni çay, yeməklər, cürəbəcürə, kabablar. Zahid Oruc oturub onlarla yiyirdi və bir-birdə onları dinləyirdi. Həmin görüşdə problem qaldıran vətəndaşların hamısının problemi Zahid Oruc həllidir. Mən Zahid Orucu bax bugünə qədər bəzən tənqid etmirəm. Ona görə ki, onunla bağlı bax o xüsusiyyətləri mənim xoşuma gəlir və mən təşəkkür edirəm. Yəni bir dəfə də Oktay Əsədov onunla bağlı onun sözünü kəsəndə mən götürdüm burdan yüzlərlə Bərdəlinin adından müraciət edirəm ki, sən tək Zahid Orucun yox, həm də Bərdəlilərin danışan səsini kəsirsən. Zahid Oruc bizim üçün dəyərlidir. Bunu niyə dedim, indi deyəcəm. Keçirəm o Fatma xanıma və onun köməkçisinə. Mən Fatma xanıma da məsləhət bilərdim ki, arada bir Zahid Oruca baxsın, onlardan nümunə götürsün. Düz 5-6 dəfə mən, 5-6 ay bundan qabaq, Fatma xanımın köməkçisini zəng elədim. Dedim, Fatma xanıma çatdı ki, şəhid qardaşı, şəhid ailəsinin təmsilçisi sizlə görüşmək istəyir. Hələ bugünə qədər o jülikdən xəbər yoxdur, o Fatma xanımın köməkçisindən. Bunu niyə jülik deyirəm, onu da deyəcəm. Ona görə jülik deyirəm ki, həmən o jülik, Bərdədə şəhid anası Arzu ana var, onun bir oğlu var da şəhid olur. Nə qızı var, nə oğlu var, nə həyat yoldaşı, adam tək qalır. Bu jülik zəng eləyib ona, həm üzr istəyirəm, hə, zəng eləyib şəhid anasına ki, xalı, evdə ol, gəlirik. Ana da tələsir, gedir şəhid yasına. Bir saat gözləyib, iki saat gözləyib, üç saat gözləyib. Ay, yox, bu gəlmir, axırda zəng eləyib. Ay, bala, gəlirsiniz, gəlmirsiniz, mən şəhid yasına gedim. Yox, yox, başqa vaxt gələrik. Ay, tərbiyəsiz. Sənə kim ixtiyar verib, sən kimisə şəhid anasını doluyursan? Niyə? Və Fatma xanım niyə ona görə üzr istəmədi? Bu şəhid ailələri Fatma xanıma çox gözəl bir yerin göstərdilər. O şəhidlər xiyabanına Fatma xanımın göndərdiyi əkilləri belə tullayanda. Tullayanda. Fatma xanım, millət vəkilisənsə, o günləri sən şəhid anasın, evində götürüb zəng eləmsən, bahçıya, nəsə, onda uzun storiyada, o deyib, Leyliyə sən deyibsən, Leyliyə. Bir dənə şəhid anası sən işinə təmin edə bilməmsən. O Elməddin, şəhid Elməddin anası Arzu xanımla bağlı, təbii ki, mənim bir materialım olursa, özə geniş. Bizim məmurlar ona qarşı çox soyuq hörmətsizlik eləyir. Və gəlirəm o Samirə, adı Samir oldu. O, kimin? Nədir oğlan adı? Şöbəyə baxanı, icra hakimiyyətə. Qazı çözün, bəli, Samir var. Hə. Həmən bu Samir. Heç bir kömək eləmir. Həmən bu Samir. Obası tərəfdə də bir qazı şöbəsi ya da Sureddin müəllim. Onlar da heç bir kömək eləmir. Bu Samir, bu həmən Elməddinin anasını, bir daha xatırlayın, Elməddinin qardaşı yox, bacısı yox, evin tək övladı idi və atası da yox idi. Anası tək qalıb. Həmən bu Samir Arzu ananı 2 saat kabinetində gözlətdirib, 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 axıda deyib, bacının vaxtı yoxdur, sizi qəbul eləmək, gedin başqa vaxt, yəni. Tərbiyyəsizliyin həddinə baxın siz. Mədəniyyətsizliyin həddinə baxın siz. Özündən razılığın həddinə baxın siz. Qardaş,
Birden küçürsün de canıma ki xeyyam deyir, xeyyam deyir, xeyyam deyir. Bak vatandaş deyir. Deyir, məni qəbul eləmirlər. Mənə kömək eləmirlər. Problemlərindən maraqlanmırlar. İndi mən durum deyim ki, adam oğluna it yuvası düzəltmək deyirəm 1000 manat bir yuva düzəltdi. Apar ki, iti yağışın altında qalmasa, amma qaziyə burada kömək eləmirlər. İtinə sən, oğlunun itinə 1000 manata yuva düzəltdirirsən. Amma qazi ev qalmaq üçün deyirsən mənlik deyir. Sizlik nə var? Siz rayonun rəhbərliyisiniz, siz vətəndaşın qeydinə qalmalısınız, qazilərə, şəhid ailələrinə diqqət göstərməlisiniz. Ölkənin prezidenti son bir ildə dünənləri bir dənə İsmailiyyə Şamaxı da olubdu. Bütün günü bütün o işğal olunmuş ərazilərdə bir-bir gedir, görüşür. Mən fikir etmişəm, bütün görüşlərdə bir şəhid ailəsi olur, çəkir onu qırağa, onunla danışır, onun problemlərinə maraqlanır. Qeyri-rəsmi formada olanda, rəsmi də yox. Və yaxud rəsmi də söz verir, fikirlərini öyrənir, məsləhətləşir. Qardaş, bunlar da elə bir kabinet məmurdur, oturublar kabinetdə. Bunu səki qazi şöbəsə gətirib bir adam qoysan ki, heç olmasa o millətin qeydinə qalsın, o da olur quldur, bandit. Şəhid anasını doluyurlar, kişi bunlar. Bunlarda mədəniyyətə bax. O Fatma xanım, o Samir, ikisi də gedib o anadan özür istəməlidir. O işçinin qulağından tutub tullamalıdır çölə Vidadi Seyib. O həmən Samiri ki, o, sən şəhid anasını, bir oğlu ola, o da bizim uğrumuzda şəhid ola. O oğlun anasını sən gətirib ki, saat qabiliyyətində gözləsən, sonra deyirsən, batçanın vaxtı yoxdur görüşməyə. Kim eləyibsə ona görə özür istəməlidir. Dəfələr olaraq mənim özümə də Samir deyib, batçı deyib, qəbulim yoxdur, vaxtım yoxdur. Nə yoxdur denə? Samirin özünün yanına gitsən, yəni qəbul eləmirlər, nə bilim, yola verirlər də bir sözlə. Batçının sözünü, batçıya söz deyə bilmir. Orada qazi şöbəsi, o bizlərdə qazi və əllər şöbəsi yalandan yaradılmış şöbələr. Baş-baş şeydi, hamı sözləri üçün bir qohumu vardı. O hafsazinin sözü olmasa, öz qohumu əqrabalarını yerləşdirməyə yaraqdırlar. Mənim də evim uçurdu, düşürdü, aralamış, çatlamış. Görürəm də vəziyyətdədir. Görürəm, bu vəziyyətdədir. Bax, bu qazinin evi bax. Bax, adamın yaşayışına bax. Bunlarda gör, vicdan var mı? Bir ədalət var mı? Gör, bir insanlıq var mı? İtinə yuva düzəldə bilirlər, amma qaziyə ev düzəldə bilmirlər. Bir daha at familiyanızı deyin, zəhmət olmasa. Mən 2-ci qrup Qarabağ müharibəsinin 2-ci qrup Gözdən 50, Mustafayev Elçin Fehrizoğlu. Aha, Bərdə rayonunun? Bərdə rayonunun Qarabağ Suru qəsbi Şəhid Mürvət küçəsi döngə 2, ev 2. Telefon nömrəniz? 051-707-4444. Mən heç kimlə eşini istəmirəm. Sadəcə bir olaraq... dənə evini, siyahıya alınmasını, sınıf, bəli, bir də şəhərdən, şəhər yerindən, torpaq 20-30 qıvada mağa torpaq yeri bizim, küçən dikim ailəmi dolandırım. Bərdə şəhər izləşmədi, heç kimi saymır. Deyir, get ürəyin kimisə şikayət elə, yuxarı məmurlar belə heç kimi saymır. Qapının ağzına qoyub, Bərdə şəhər izləşmədi, öz pul yığanlarına. Mən deputata da bu şəkildə dedim ki, Bərdə bir yəyə gətirin. Mən cənab prezidentə bu yaxın günlərdə yazılı şəkildə xahiş eləmişəm. Mehriban xanıma hətta xahiş eləmişəm ki, mənim işimə baxmasın, mən hətta o səviyyət çatıb cənab prezidentə Mehriban xanına kömək istəyəm. Deputatın özü bir şey eləyə bilmirsə, onun gətirdiyinə qarışacaq ki. Bəli. Elə yerdə dadı bir prokurorla da yazılı şəkildə ərizə vermişəm. Əziz dəyərli dostlar, hər birinizdən videonu bəyənin, rəy yazın və paylaşın ki, qazi qardaşımızın problemi istimaləşsin. Və sizin də probleminiz varsa, mən müstəqil jurnalist Qəyyam Salmanzadə 050 210 27 35. Təşəkkür edirəm.